Ekologiya və Təbii Sərvətlər Nazirliyinin bir sıralı regional Ekologiya və Təbii Sərvətlər İdarəsinin əməkdaşları tərəfindən Astara rayonu ərazisində icazəsiz ova cəhd edən şəxs saxlanılıb. Araşdırma zamanı brakonyerin Astara rayon sakini Emil Kazımov olduğu müəyyən edilib. Ondan ov tüfəngi və digər ov alətləri götürülüb. Fakt üzrə araşdırma nəticəsində Kazımov barəsində protokol tərtib edilib və o inzibati qaydada 1000 manat məbləğində cərimə olunub.